Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır, aşağıda əlavə yardımçı otaqları da var. Sənədi paket kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır, yolu da asfaltdır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Sağ tərəfdən də evin arxasına keçid mümkündür, qarşısında eyvanı da var. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Tam gir-yaşa evdir. Həyət girişdə sağ tərəfdə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Mətbəx mebeli də quraşdırılıb. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir otaq, solda ikinci yataq otağı. Və giriş sol tərəfdə üçüncü otaq, qonaq otağı. 4-ün 7-yə inşa olunub qonaq otağı. Evin qiyməti 125 min manat, sənədi kupçadır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qiymət 125 min manat, sənəd kupçadır və Abşeron rayon Məhəmmədi qəsəbəsində yerləşir. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.